Bu il noyabrın 11-dən etibarən ölkəmizdə keçiriləcək COP29-a Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyası da dəstəkdir. Gənclər və İdman Nazirliyi ilə Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyası bu yöndə yeni layihə gerçəkləşdirib. Gənclər və İdman Nazirliyi ilə Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının birgə layihəsi əsasında Bakıya, Xəzər dənizinə ilk dəfə elektrik mühərriklə işləyən qayıqlar gətirilib. Qayıqlar həm avarla hərəkətə gətirilir, həm də elektrik mühərriki ilə. Fərq isə ondadır ki, elektrik mühərrikli qayıqlar ekoloji cəhətdən tam zərərsiz və təmizdir. Az sonra biz artıq qayıqların işə salınması prosesini, həm avarların quraşdırılmasını, həm mühərrikin qayığa quraşdırılma prosesini izləyəcəyik və onun suda hərəkətinə baxacağıq. Elektrik mühərriki ilə işləyən bu qayıqlara kürəklərin və mühərrikin quraşdırılması cəmi bir neçə dəqiqə vaxt alır. Qayıq həm özünə məxsus kürəklə, həm də mühərriklə idarə edilir. Elektrik mühərrikini bir dəfə şarj etmək onu 7-8 saat sürmək üçün kifayət edir. Avar çəkim idman növündə idmançıları müşahidə edən bu cür qayıqlar buna qədər daxil yanma mühərriki ilə idarə edilirdi. Nəticədə istənilən halda həm yanacaq, həm çirkli yağ qatqıları suya dağılır, həm də mühərrikin işləməsi zamanı xaric edilən tüstü, zəhərli qaz atmosfer qatını çirkləndirirdi. Elektrik mühərrikli yeni qayıqlarda isə sadalanan zərərli cəhətlər sıfıra bərabərdir. Əksinə qayıq kürəklə də, elektrik mühərriki ilə də idarə edildiyi zaman həm kürək, həm də mühərrikin pəri suyu qarışdıraraq oksigen miqdarını çoxaldır. Elektrik mühərrikinin pəri bu mənada daha yüksək tempə malik olmaqla yanaşı, pərin dövrlər sayı da çoxdur. Bu da suda yaşayan canlıların tənəffüsü üçün birbaşa müsbət rol oynayır.